Bilirsiniz necədir? Mən xoşbəxtsən deyəndə mən bu sualın cavabını belə cavablandırardım ki, sevgi barəsində xeyir xoşbəxt deyiləm. Çünki bu söz mənə çox yadlı sözdür. Olub həyatımda, olub sevdiyim, olub, yəni mən bunu danmıram. 3 il bundan qabaq olub mənim sevdiyim. Amma biz müəyyən səbəblərdən, müxtəlif səbəblərdən qovuşa bilmədik. Yəni ayrıldıq. İndi o xanım ailə qurub, 2 evladı var, Allah onda xoşbəxt eləsin. Yox, xoşbəxt deyiləm. Bilirsiniz necədir? Xoşbəxt olmaq üçün hamı deyir ki, qarşılıqlı sevgi olmalıdır. Düzdür. Yəni bizdə qarşılıqlı sevgi vardı, o məni sevirdi, mən onu sevirdim. Yəni tam müsahibə olduğu üçün tam səmimi deyəcəm. Yəni bir-birimizi dərəcəsinə sevirdi. Amma gərək böyüklər tərəfindən bu sevgi düzgün anlaşılar. Biliriz, yəni böyüklər də mane olmuyor. Yəni bəzi yunanslar var, mən onu açıb deməyəcəm, yəni tam səmimi. Amma yenə deyirəm, xoşbəxtlik mövzusu hal-hazır ki, deyək də, indiki dəqiqəyə qədər, yəni məndən uzaqdır. İnşallah gələcəyə bəlkə də yaxşı olar, bəlkə də xoşbəxt olaram, olacam da inşallah. Amma yəni fakt bu dəqiqəyə, bu ana qədər yox. Bilirsiniz, həyatda, Natəvan xanım, ən pis şey sevib qovuşmamaqdır. Yəni, bir var, sən onu sevəsən, o səni sevmir, bura qədər təsir eləmir ki, elə, yəni, mən sevdim, əşə o məni sevmirdi. Yəni, heç bizdə anlayan şey deyilir. Ən böyük bəla buradadır ki, qarşılıqlı sevgi ola bir dərəcəsinə sevəsən, sən ona qovuşa bilməyəsən. Yəni, mən tam səmimi deyəcəm. Biz üzbəyəz oturub bu müsahibəni məndən alsaydınız, bəlkə də daha, belə deyək də, açıq, daha normal şəkildə anlada bilərim. İndi onların TV-di, monitor arxasından alırsa siz məndən sualların cavabı. Yenə də deyirəm, sevdiyim olub, 3 il bundan qabaq sevdiyim olub, dərəcəsinə sevmişik bir-birimizi, 1 il, 3 ay sevdir olmuşuq. Yəni sevmişik bir-birimizi, amma qovuşa bilməmişik.